ABŞ Türkiyənin 4 şirkətinə Rusiya hərbi sənayesində sanksiyalardan yayınmaq üçün etdiyi köməyə görə sanksiya tətbiq edib. Sanksiyalar həmçinin Özbəkistanın 2 və Ermənistanın 1 şirkətinə də tətbiq edilib. Bu, Vaşinqtonun Rusiya ilə bağlı Türkiyə barəsində atdığı ən böyük sanksiya addımıdır. Şirkətlər qara siyahıya, ixrac nəzarətindən yan keçməklə Amerika mallarını alaraq Rusiyanın hərbi və ya müdafiə sənayesinə ötürdüklərinə görə salınıblar. Bundan sonra təchizatçılar əvvəlcədən alınmış xüsusi lisensiya olmadan ABŞ mallarını Ticaret Nazirliyinin sanksiyaları altında olan hüquqi şəxslərə göndərə bilməyəcəklər. NATO üzvü Türkiyə eyni zamanda Moskva ilə yaxşı münasibətlərini qoruyub saxlamağa çalışır. Ankara Moskvaya qarşı sanksiyalara birbaşa qoşulmayıb. Amma öz ərazisindən Rusiya hərbisi tərəfindən istifadə oluna biləcək malların ixracına yol vermədiyini deyir. Ötən ay Türkiyə qərb tərəfindən sanksiyalaşmış malların Rusiyaya transitini də dayandırıb. ABŞ Maliyyə Nazirliyinin məlumatında deyilir ki, Türkiyədəki Azu International şirkəti xaricdə istehsal olunmuş kompüter çiplərinin Rusiyaya göndərilməsi ilə məşğul olur. Reuters ötən dekabrda yazırdı ki, bu şirkət Rusiyaya ümumi dəyəri azı 20 milyon dollar olan komponent ixrac edib. Sanksiyalara rəğmən, Rusiya hərbi və ya ikili təyinatlı malları hələ də Mərkəzi Asiya və Birləşmiş Ərəb Əmirlikləri vasitəsilə ala bilir.